Vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın ailə üzvləri, müharibə iştirakçıları, müharibədən zərər çəkənlər, erməni terroruna məruz qalanlardan ibarət olmaqla artıq 3200-dən çox şəxs Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən sosial psixoloji dəstək və reabilitasiya xidməti ilə əhatə olunub. Qeyd olunan kateqoriyalara aid 2500 ailə ilə görüşülüb. Psixoloqlardan ibarət qruplar tərəfindən onlardan ehtiyacı olan 1840 ailə ilə fərdi və ailə terapiyası, psixokorreksiya işləri aparılıb. Həmçinin onlayn psixoloji dəstək xidmətinə daxil olmuş 610 zəng üzrə evlərinə gedilməklə psixoloji dəstək tədbirləri görülüb. Eyni zamanda Nazirliyin reabilitasiya müəssisələrində 20-si şəhidlərin və yaralı hərbiçilərin uşaqları, qalanları hərbi qulluqçular olmaqla 300-dən çox şəxsə Bakı Sağlamlıq Mərkəzində və Sərhəd Qoşunları Qospitalında müalicə alanlardan 28 hərbi qulluqçuya sosial-psixoloji reabilitasiya xidmətləri göstərilib. 125 hərbi qulluqçu, 530-dan çox reabilitasiya vasitəsi, 7 nəfər yaralanmış qazi, əlil arabası, 6 hərbiçi yüksək texnologiyalı 8 müasir protezlə təmin edilib.